الله أعبد مخلصا له ديني. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لأمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. وبعد، محترم kardeşler، Şeyh Süleyman Ar-Ruhil hafizahullah müasir maliyyə məsələlərinin fikri kitabının tədrisinə davam edirik və biz hələ də taksitlə, kreditlə bağlı məsələlərdən danışırdıq. Keçən dərslərimizdə o barədə danışdıq. Kredit növlərindən, sonra leasingdən danışdıq, sonra girov qarşılığında kreditə mal satmağın hökmündən danışdıq və şeyx sonrakı dərsdə mülkiyyət, icariyə ilə bağlı mülkiyyətlə danışır. Yəni icariyə bağlı olan bir mülki satışdan danışır. Yəni icariyə ilə, yəni buna bəzi alimlər deyirlər ki, sonu mülkiyyətlə bitən icariyə deyirlər. Sonu mülkiyyətlə bitən icariyə. Bəzi alimlər isə ümumiyyətlə deyir ki, burada yəni icariyə ilə bağlı mülkiyyətdən söhbət gedir. Yəni burada sonu bitmək və bitməmək də deyərək bunu daraltmaq olmaz. Bu geniş mövzudur və daha onun bir neçə növləri var və biz inşallah bunlar haqqında danışacağıq. Və bu məsələ, yəni böyük bir məsələdir, həqiqətən geniş məsələdir. Yəni bu taksitdə, hissə-hissə, kreditlə satışda geniş məsələlərdəndir. Və bu müasir bir məsələdir, müasir bir məsələdir. Yəni nə zaman ki mal satanlar, dükan sahibləri, satıcılar bəzi problemlərlə qarşılaşdılar satışlarında, məsələn maşın satışında və s. kreditlə satışda. Gördülər ki, müştəri alır, sonra bir müddət sonra onu satır, alandan sonra satır və sonra pulu ödəmir, ödəməkdə boyun qaçırır. Yeni-yeni problemlər çıxardandan sonra artıq satıcılar bu cür ticarət yoluna baş vurdular. Yəni ticarət yoluna baş vurdular. Və bu ilk dəfə Avropada çıxıb, Avropa ölkələrinin birində bir Avropalı ilk dəfə musiqi alətlərini bu şəkildə satıb. Bu 20-ci əsrdə baş vermiş hadisədir. Və bundan sonra bu da tez bir zamanda Avropada yayılıb, oradan da müsəlman ölkələrinə, yəni hətta özlərini İslam bankı kimi qələmə verən bəzi banklara da belə sirayət edib. Və bu məsələ dediyimiz kimi dəqiq və incə bir məsələdir və məsələdə yaxşı təsəvvür eləmək üçün, yaxşı başa düşmək üçün mütləq onun növlərini bilməmiz lazımdır. Onun bir neçə növü var, hər bir növün də özünə görə hökmü var. Onlardan birincisi, birinci forması, birinci növü odur ki, sonu mülkiyyətlə bitən, sonu mülkiyyətlə bitən icariyədir. Belə ki, müştəri əşya üçün, aldığı üçün müəyyən bir məbləğ ödəyir. Məsələn, adam gəlir bankdan, yaxud şirkətdən maşın götürür. Deyir ki, mənə bu maşını almaq istəyirəm. Müqavilə belə olur ki, şirkət deyir ki, maşını sənə 5 il müddətinə kirayə veririk, icariyə veririk. 5 il müddətinə aylıq ödənişləmi və yaxud günlük ödənişləmi, sən bu maşını bizdən icariyə götürürsən. 5 ilin sonunda isə, məsələn, bizə 10 min ödəyəcəksən, bu maşın sənin olacaq. Bu, öncədən bir müqavilədə razılaşdırılır və buna qol çəkilir. İki tərəf də buna razı olur və buna qol çəkirlər. Yəni, maşına deyil, məsələn, ayda, məsələn, 500 manat ödəməklə, məsələn, bu ildə 6 min illik, məsələn, 5 il müddətinə bu 30 min bu şəkildə ödəyirsən, məsələn, sonda da 10 min 5 ildən sonra da 10 min ödəyərək, məsələn, biz maşını sənə satmış oluruq. Bu, birinci növüdür. Bu şəkildə olur. Müqavilə bu şəkildə bağlanılır. Və müasir alimlərin əksəriyyəti bunun haram olduğunu deyirlər. Hətta bunlardan da böyük alimlər heyəti çoxluqla bunun haram olduğu fətvasını veriblər. Və
haram deyən alimlərin buna niyə görə haramdır? Bunu deyən alimlərin yəni əsas 3 dənə əsas səbəb gətirirlər. Birinci səbəb odur ki, bu müamilə iki əqidi bir əqiddə cəm edir. Biz də keçmişdik ki, Peyğəmbər sallallahu əleyhi və səlləm iki əqidi bir əqiddə cəm etməyi nə deyir? Qadağan edib. Və bu həmçinin bu hər iki əqd fərqli-fərqli bablardadır, fərqli-fərqli mövzulardır. Hər birinin öz hökmü var. Biri onlardan biri icariyə fəslindədir. İcariyə məsələsidir. İcariyənin öz hökmləri var. O birisi isə alış-veriş, satış məsələsidir, mülkiyyət məsələsidir. Onun isə öz hökmü var. Və bunlar ayrı-ayrı mövzular olduğuna görə bunları cəm eləmək də mümkün deyil. Məsələn, icariyədə belədir ki, mənfəəti icariyə götürən alır, amma mülkiyyət isə mal sahibinə qalır. Amma alış-verişdə, satışda isə mülkiyyət də, mənfəət də alıcınındır. Deməli, bu fərqlidir. Həmçinin zəmanət məsələsi. Zəmanət məsələsində icariyədə icariyə götürən əgər səhlənkarlıq etməyibsə, yəni onun günahı hər hansı özünü bilərəkdən bir xətaya yol verməyibsə, yəni o zamin deyil. İcariyə götürdüyü bir şeyə zamin deyil. Zəmanət mal sahibinin üzərindədir. Lakin mülkiyyətdə isə belə deyil. Mülkiyyətdə aldınsa artıq onun zəmanəti də sənin üzərindədir. Məsələn, buna bir misal çəkək. Getdin, maşın icariyə verilən yerdə maşın götürdün. Yəni biz buradan, yəni sırf icarədən danışırıq. İcarədən necədir? Maşın götürdün, gətirdin, məsələn, insanlar harada saxlayırsa, məsələn, dayanacaqda saxladın. Yəni bir xətaya yol verməmisən. Bir sən tərəfdən bir, yəni deyək ki, saxlanması qadağan olunan yerdə və s. saxlamamısan. Normal insanların saxladığı bir yerdə, bir parkingdə maşını saxladın. Və bir maş sən saxlayıb gedəndən sonra gəldi onun üzərinə böyük bir yük maşını açdı. Bu maşın əzildi. Burada zəmanət sən zaminsən buna, cavab deyirsən, xeyr. Sən zamin deyilsən. Zəmanət maşın şirkətinin, yəni sənə icarəyə verənin onların üzərindədir. Sənlik bir şey yoxdur. Çünki sən tərəfdən səhlənkarlıq olmuyor. Hə, sən tərəfdən məsələn maşını götürüb aparıb məsələn deyək ki, böyük sürətlə sürüb maşını aşırmısansa, bu başqa şey. O zaman təbii ki, cavab deyilsən. Deməli, icariyədə zəmanət mülk sahibinin özünə aiddir. Yəni, onu icariyə götürənə aiddir. Amma mülkiyyətdə, məsələn, getdin bazardan, yaxud avtosalondan maşın aldın. Pulunu ödədin, nəqd şəkildə və yaxud kredi, fərqi yoxdur. Artıq maşın sənin mülkiyyətinə keçdi, maşını sənin adına keçirdilər. Açarını götürdün, bazardan çıxandan sonra, avtosalondan çıxdın, 200 metrə sonra qəza oldu, avariya oldu. Maşın, məsələn, yaramaz bir hala gəldi. Bu halda şirkət buna cavab deyirdi mi? Maşını salan, satan, atırsın. Xeyr, zamanı sənin üzərindədir. Çünki artıq sənin mülkündür. Deməli, bunlar ayrı-ayrı məsələlərdir. Yəni, mülkiyyətlə icariyyədə zamanət məsələsi də dəyişir. Və bunları da ikisini bir əqiddə cəm eləmək mümkün deyil. İkinci səbəb bunu haram deyənlər, ikinci nəyə görə haram deyirlər? Deyirlər ki, bu əqiddə zülüm var. Bu əqiddə zülüm var. Yəni, o zülüm də kimə tərəfdir? Yəni, kimə qarşıdır? İcariyə götürənə qarşı zülüm var. Çünki icariyə götürən bəli, ola bilsin, bu zülümlə razıdır. Nə də bir dənə fikirlə yaşayır ki, ona nə də malik olacaq deyə. Baxırsan ki, yəni əksər hallarda icariyə götürən icariyə növlərinə baxanda görürük ki, icariyə götürən adamı, yəni əqiddə elə bir şərtlər var ki, daha çox yükləyib. Hansı ki, onun üzərinə vacib olmayan, şəri tərəfdən onun üzərinə vacib olmayan bir şeylərlə o yüklənib. Yəni, bu əqd kimin tərəfində sayılır? Satıcının tərəfindədir həmişə. Və bu da şəriətlə zülümdür və zülümdə nə dediyimizdə qadağandır. Üçüncüsü, bu cür əqidlər əksər hallarda özündə sığortalı, ticari sığortanı əhatə edir və ticari sığorta da şəriətimizdə haramdır, icazəli deyil. Və biz bu barədə az sonra danışacaq, bir də sığortanın öz hökmü haqqında gələcək dərslərdə ayrıca sığorta onun növləri və hökmü haqqında danışacaq. Bəzi alimlər, müasirlərdən çox az bir alimlər isə bunun bu cür müamilənin icazə olduğunu deyirlər. Dəlilləri də odur ki, bu müamilə
əqidlərə aiddir. Əqidlər də asıl odur ki, əqidlərdə icazəlidir. O zaman bu da icazəli əqiddir. Cavab oldu ki, xeyr, bu doğru bir şey deyil. Bəli, əsl odur ki, əqidlərdə icazəlidir. Lakin nə qədər ki, orada şəri bir maniyə yoxdursa. Şəri maniyə olarsa artıq nədir? O əqid batil bir əqid olur. Və buna görə Şeyx Süleyman Hafizahullah deyir ki, bu məsələni mən dərindən araşdırdım və mənə aydın oldu ki, bu məsələ nədir? Bu cür formada icariyə, en sonu mülkiyyətlə bitən bu cür icariyə haramdır, icazəli deyil. Sonu bu mülkiyyətlə bitən icarənin ikinci forması isə budur ki, əlavə pul ödəmədən sonra icariyə ilə bitən mülkiyyət. Sonu mülkiyyətlə bitən icariyə. Əlavə pul ödəmədən. Yəni, məsələn, deyir ki, gəlir avtosalona, maşını götürür. Avtosalona deyir ki, maşını sənə 5 illik müddətinə 5 il müddətinə sənə icariyə verirəm. 5 il müddətinə icariyə verirəm. 5 ili ödəyib qurtarandan sonra maşın sənindir. Yəni, heç bir sonunda o birinci dedir ki, 10 min ödədi məsələn. Burada ödəniş yoxdur. 5 ilin sonunda artıq maşın sənin mülkiyyətindir. Heç bir mülkiyyət üçün əlavə pul ödəməyəcəksən. Bu əqid bağlayırlar, razılaşır və aya bölürlər və yaxud günlər fərqi yoxdur. Və bu maşını götürür, gəlir. Bu artıq birinci ilə ikinci arasında fərq nədir? Birincidə son ödəniş var idi. Sonda ödəniş var idi. İkincidə isə, burada isə hər hansı bir ödəniş yoxdur. Yalnız aylıq ödənişlə yetərlənirlər. Və məsələn, tək ilə bölüblər, həmin illərdə ödəyib qutarır və sonda nədir? Ayda məsələn, deyək ki, 1000 manat ödəməlidir. Hər ay 1000 manat, 1000 manat ödəyir. 5 ilin sonunda artıq maşının sahibi olur. Və bunun da hökmü, birinci kimi bunun da hökmü haramdır, icazəli deyil. Və səbəb də az öncə saydığımız 3 səbəbdir və üstünə əlavə 2 səbəb də gəlir burada. 2 səbəb də var başqa, yəni 4-cü və 5-ci səbəb olaraq az öncə 1-ci qismə saydığımız 3 səbəb üzündən haramdır. Bir də 4-cü səbəb də odur ki, burada mülkiyyətin, malın müəyyən bir qiyməti yoxdur. Yəni malik olmaq üçün bu adam maşını mənə satır. Amma maşının qiyməti yoxdur ortada. Maşının qiyməti yoxdur. Deyəcəksiniz ki, yaxşı bu 5 il ərzində ödəniş var. O da maşını. Xeyr, bu icariyənin qiymətidir. O da maşın, o mənə maşını icariyə verir. Və mən ona aylıq icariyə pulu ödəyirəm. Çünki sabah məsələn 3 ildən sonra mən geri götürsəm, 3 ildən sonra, daha doğrusu mən ödəyə bilməsəm, 3 ildən sonra o adam maşını məndən geri alır. 3 il müddətində mən ayda məsələn 1000 manatdan ödəmişəm, 36 min pul ödəmişəm. O pul gedir, batır. Çünki o maşının qiymətindən deyildi, o icariyənin pulu idi. Maşını məndən gəlir, alır, geri əlimdən alır və o 3 il müddətində ödədiyi pul da batır. Baxın, bu isə açıq aydın, burada həm açıq aydın zülüm var və həmçinin burada nədir? Maşının da qiyməti yoxdur. Maşın qiymətləndirilmir. Yalnız 5 il icariyə götürəndən sonra maşını elə bir ki, mənə verir. Şərti budur. Və bu nədir? Bu da haramlığa dəlillərdən. Birinci bu gün müamilədə haramdır. 5-ci dəlil odur ki, həqiqətdə baxırsan ki, maşının, yəni bu taksitin, bu kreditin qiymətinə baxırsan ki, maşını həddindən artıq baha bir qiymətə satır. Dedi, aylığı, məsələn, deyək ki, bu mənə icariyə verir. Burada mənə icariyə verir. Bu baxırsan ki, həqiqətən bu icariyə normaldan çox-çox artıqdır. Məsələn, normal deyək ki, bir ölkədə maşının icarəsi misal üçün 300-400 manatdır, 500 manatdır ən belə yaxşı baha halda. Bu isə mənə, məsələn, aya məndən 1000 manat istəyir. Yəni, 2 qat artıq istəyir. Və mən buna niyə razı oluram? Niyə bunun üçün razı oluram? Bir dənə o ümidə görə ki, yəni mən normalda icariyə maşın götürürəm. Yalnız icariyə üçün istəsəm, mən heç vaxt gedib onlardan o maşını götürmərəm. Nə üçün mən ona razı oluram? Bir dənə o ümidə görə razı olur ki, bu müştəri ki, 5 ildən sonra bu maşına sahib olacaq. 5 ildən sonra maşına sahib olmaq ümidinə görə o
2 qat və ya 3 qat qiymətlə icarəyə ödəməyə razı olur. Bu da nədir? Həqiqətən açıq aydın burada bir zülüm var. Və burada da yəni müştəriyə, alıcıya qarşı bir zülüm var, haqsızlıq var və buna görə də bu icazəli deyil. Deməli, birinci və ikinci qisim arasında fərqi bildi. Birinci qisimdə aylara bir neçə illiyinə bölür, icariyə verir, icariyədən sonra malla qiymət təyin edilir və satış olur və bu da öncədən, bu əqddə öncədən təşkil olunur. Və burada da dediyimiz kimi yəni hamısı öncədən razılaşdırılır, artıq sən bu razılaşmadan kənara çıxa bilməzsən. Bunun haram olduğunu dedik. İkincidə isə son ödəniş yoxdur. O da öncədən 5 il müddətinə, 3 il müddətinə və neçə il müddətinə məsələn sən ödəniş eləyəcəksən, sonda o mal, o mülk sənin olacaq. Bu da dedik ki, bu da haramdır. Üçüncü qismi, üçüncü növü budur ki, insan bir əşyanı, bilinən bir şeyi icariyə verir. Daha doğrusu aylara bölərək icariyə verir və ona vəd edir ki, sənin bu icariyə müddətin bitəndən sonra mən maşını sənə satacağım. İndidən satmır. Yəni onun adına keçirmir. Lakin vəd verir ki, icariyə bitəndən sonra bu nədir? Bura alimlər deyir ki, sonu vəd üzrə sonu mülkiyyətlə bitən icariyə. Vəd üzrə sonu mülkiyyətlə bitən icariyə. Və bunun özü də iki qismə bölünür. Üçüncü növün özü də iki qismə bölünür. Birinci qism odur ki, burada o vədin özü də əqiddə yazılır. Vəd vermişəm ki, mən 5 ildən sonra bunu bu qiymətə sənə satacağım. Vəd verirəm. Yəni, bu deyir ki, biz birinci qismdə niyə görə dedik ki, haramdır? Çünki öncədən, yəni bu iki əqidə bir əqidə cəm edir. Bu deyir, yox, biz cəm edəmir. Biz indi yalnız nəyə müqavilə bağlayırıq? İcariyə müqaviləyə bağlayırıq. 5 il müddətində mən sana maşını icariyə verirəm. 5 ildən sonra sənə söz verirəm ki, maşını yalnız sənə satacağım. Başqası sənin 5 ildə sənin icariyə bitəndən sonra alıb başqasına satmayacağım. Müştəri də deyir, bunu hardan bilim? Bəlkə sən satmayacaqsan mənə, əlimdən alıb başqasına verəcəksən. Deyir ki, bax, vəd verirəm. Vəd üçündə əlavə bir müqavilə bağlayır. Və yaxud birinci müqavilənin bəndində bu vədi əlavə edir. Bu həqiqətdə əslində alış birinci qismdən heç fərqlənmir. Yəni, bu da bir hilə növüdür. Bəzi şirkətlərin, bankların istifadə elədiyi hilədir. Güya ki, bunlar satış etmirlər. Satışı gələcəkdə edəcəklər. İndi yalnız vəd verir. Əslində bu əqdi bağlaması, bunun əslində satışı indi etməsidir. Sadəcə hilə işlədirlər. Güya ki, bunu haramı halallaşdırmaq istəyirlər. Və bu da şək yoxdur ki, bu şəkildə etmək də haramdır. Yəni, birinci ilə demək olar ki, üçüncü növün bu birinci qism arasında heç bir fərq yoxdur. İkinci qismi isə, bu üçüncü növün ikinci qismi isə odur ki, ona vəd edir ki, mən sonda müəyyən bir məbləğə, məsələn, deyir ki, 5 minə mən bunu sənə satacağım. 5 ildən sonra bu maşını sənə 5 minə satacağım. Lakin, yəni o ayrıca bir əqd bağlayacaq, o əqd müstəqil bir əqd əsasında satacaq. Bunu sözdə vəd edir. Lakin o vədə əməl edə bilərəm, etmə bilərəm. Yəni burada iki tərəf də buna məcbur deyil. İki tərəf də buna məcbur deyil. Yəni bunun üçün ayrıca bir əqd bağlanmır. Yəni sabah məsələn 5 ilin tamamında mən o maşını sənə satmaya bilərəm. Və yaxud sən özün 5 ilin tamamında deyirsən ki, yox, alası olmadım, istəmirəm. Bu bir tərəf, qarşı tərəfi bu ticarətə, bu maşının alış-verişinə məcbur edə bilməz. Deməli, burada sırf nə deyil? İcariyədir. Maşını icariyə verir. Və sadəcə olaraq sözlə vəd edir ki, 5 ildən sonra inşallah o maşını mən sənə satacaq filan qiymətə. Yaxud da bir qiymət təyin edilir, o zaman satacaq. Müştəri də götürür. Götürür, gedir və 5 ilin tamamında, artıq 5 ildə ödüyür, 5 ilin tamamında gəlir. Ya iki tərəfdə öz istəyinlə bu alış-veriş təzə qiymət qoyulur maşına, satılır həmin müştəriyə. Yaxud da ki, bir tərəf satıcı imtina edir. Deyir, yox, satası olmadım. Və yaxud alıcı deyir, mən alası olmadım. Burada bir dənə məsələ var.
bir tane mesela var ki, burada şart odur ki, ona icariyə qiyməti normal icariyə qiymətindən fərqlənməsin. Biz bayaq ikinci qismdə dedik ki, ikinci növündə daha doğrusu dedik ki, normalda məsələn bir maşının icarəsi 500 manatdırsa, buna 1000 manata, 1500 manata ayda verir. Və bu artıqlaması da 2 qat, 3 qat artıq ödəyir ki, maşına sahib olsun. İndi burada isə bu məsələmizdə isə xeyr. Həmin eyni maşınlar normal icariyə rent karlarda məsələn neçəyədirsə, maşın icariyə verilən yerlərdə neçəyədirsə, burada da eyni qiymətdir. Avtosalonda eyni qiymətə verir. 400 manat, 500 manat hər yerdə neçəyədirsə o qiymətə verir. Məsələn, mən deyim təxmini qiymətlər deyirəm. Yəni hər yerdə normal icariyənin qiyməti neçəyədirsə, bu da o qiymətə verir icariyə. Və yaxud ondan aşağı verir. Artıq vermir. Bu şəkildə olarsa, bu şəkildə olarsa bu icazəlidir. Bu şəkildə icazəlidir. Deməli, gəlir müştəri gəlir avtosalona. Maşını icariyə götürür 5 illiyinə. İcariyənin qiyməti normal icariyədə, məsələn, hansı ki gedib bir aylıq falan yerdən götürəcəksə başqa bir rent kardan, ondan fərqlənmir. Hər yerdə 500 manatdırsa, bu da 500 manata verir. Artıq deyil. Ondan hətta aşağı verir bəzən. Və avtosalon söz verir ki müştəriyə, inşallah 5 ilin tamamında, məsələn 5 ildə, 3 ildə, 3 ilin tamamında biz maşını sənə bir qiymət edib satacağıq. Və həmin vaxt tamam olandan sonra gəlirlər, iki tərəfdən biri imtina eləyərsə satışdan, bu problem yox, iki tərəfdən birinin imtina eləmə məsələsi haqqı var, lakin ikisi də razıdırsa təzə qiymət qoyularaq maşın satışı baş verir. Burada müştəri aldanılmır, niyə görə? Müştəri zatən itirdiyi bir şey yoxdur. Çünki artıq pul ödəməyib. Yəni, bunlardan yox gedib rent kardan maşın götürsəydi icarəyə, yenə də həmin pulu ödəyəcəkdi. Yəni, artıq pul ödəniş etməyib. Amma ikinci növdə artıq pul ödəmişdi. Niyə? Ümid edilir ki, maşına sahib olacaq. İndi bank ona satmasaydı ikinci qismdə, bu bankla banka qarşı dava qalaça bilər ki, xeyr, mən bu qədər artıqlamasına niyə ödədim? Maşına sahib olmaq üçün. Amma burada artıq ödəniş deyən bir şey yoxdur. O yüzdən. Deməli, burada bu şəkildə etməyin hökmü nədir? İcazəli adam icariyə götürüb, icariyənin şərtləri var. İndi biz gəlir, az sonra zikr edəcəyik. Burada şərtlər var, vavabitlər var, qaydalar var. O qaydalar çərçivəsində icazəlidir. O qaydalar çərçivəsində az sonra hansı qaydalardır onu biz zikr edəcəyik. Və burada problem yoxdur. Lakin burada bir dənə məsələ çıxır ortaya. Yaxşı, o vəd verib, avtosalon vəd verib ki, 5 ilin sonunda sən satacaq. O vədinə sadiq qalmalıdırmı, qalmalı deyilmi? Ona vacibdirmi o vədə sadiq qalmaq? Yoxsa vacib deyilmi? Bu barədə alimlər arasında ixtilaf var. Yəni, biri var şərt qoyula, şərt yoxdur. Sadəcə vəd var. Bir tərəf vəd nə tər olur? Bir tərəfin üzərinə vacib olmayan bir şeyi vəd etməsidir. Ki, falan şeyi edəcəm. Məsələn, bura başqa bir misal gətirək. Yəni, mövzudan kənarda olsa, aydın olmaq üçün. Məsələn, dükandır. Ev əşyaları satan dükandır. Bu dükan bəllidir ki, hər kəs bilir ki, bu dükanda çatdırılma xidməti yoxdur. Gidirsən dükana, pulu ödəyirsən, əşyabı alırsan, özün yüklü gətirirsən. Meybəl alırsan, məsələn, özün yüklü gətirirsən. Bu dükanın sistemində, nizamında, yəni ürfündə belə bir şey yoxdur, çatdırılma xidməti yoxdur. Sən getdin dükana, bir dənə mebel bəyəndin, alan vaxtı dükan dedi ki, əgər sən bunu alsan, biz inşallah bunu sənin evə çatdıracaq. Bu sənə vəd verir. Şərt qoymur sana. Sən demirsən ki, bu şərtlə alıram ki, çatdırma sizin üzərinizə vacib olsun. O da razılaşarsa, bu şərtdir təbii ki, ona əməl etməsi lazımdır. Burada xilaf yoxdur. Lakin bu, sən belə bir şərt qoymadın. Sən də bilirsən, bu dükanda çatdırma yoxdur. Lakin dükan özü deyir ki, əgər sən alsan, biz bunu sənə inşallah çatdıracaq. Sən ödənişi eləyəndən sonra bu dükkan bunu çatdırmalıdırmı, onun üzərinə vacibdirmi, yoxsa vacib deyilmi? Bu barədə əksər alimlər, ümumiyyət alimlərin əksəriyyəti deyirlər ki, o onun üzərinə vacib deyil. Lakin kişilikdən, mənlikdəndir ki, insan verdiyi vədi yerinə yetirsin. Yəni, insanın dürüstlüyündəndir, doğruluğundandır, kişiliyindəndir ki, verdiyi sözü yerinə yetirsin. Amma vacib olaraq vacibdirmi üzərinə yəni, yetməsə günah qazanır mı? Xeyr, günah qazanmır. Bu, əksər alimlərin
cümhur alimlərin rəyidir. Və bəzi alimlər isə, məsələn, Şeyx İslam İbn Teymiyyə rahimehullah da onlardandır. Deyirlər ki, bu vədə əməl etmək onun üzərinə vacibdir. Əgər müsəlman vəd etdisə, vədini mütləq yerinə yetirməlidir. Yəni bunu niyə zikr elədi? Yəni bəzi dedi ki, yəni maşını məsələn satır vəd üzərinə ki, icarəyə verir maşını və deyir ki, vəd üzərinə 5 ildən sonra mən maşını inşallah sənə satacağam. O vədinə əməl etmək onun üzərinə vacibdir, vacibdir. Əgər desək ki, vacibdir, o zaman yenə də biz qayıdırıq əvvəlki məsələyə. Əvvəlki hökmə artıq yəni bizə bir növ məcbur eləmiş oluruq və bu cür ticarət yenə haram olur. Və şeyx tərcih edir ki, vacib ki, onun üzərinə vacib deyil. Vacib olmadığına görə də, o ixtiyar sahibi olduğuna görə də o zaman bu cür ticarət eləmək də icazəlidir. Və racih olan da odur ki, cümhurun rəyidir şeyx ki, şeyx deyir ki, bu cümhurun rəyidir ki, burada onun üzərinə vədə əməl eləmək vacib deyil. Hətta satışı etməyə də bilər 5 ildən sonra. Və bunu da ona görə də bu icazəlidir. Bu cür icariyə vermək nədir? İcazəlidir. Və dördüncü növü şeyin zikr edilir. Dördüncü növ də odur ki, sonu yəni ki, vəd üzərində sonu mülkiyyətlə bitən, yəni hədiyyə edərək sonu mülkiyyətlə bitən icariyə. Vəd üzrə hədiyyə edərək sonu mülkiyyətlə bitən icariyədir. Yəni deyir ki, bu maşını sənə 5 illik icariyə verirəm. Sən də götürürsən. Və sənə deyir ki, mən sənə vəd edirəm ki, söz verirəm ki, inşallah sən 5 ilin sonunda hamısını ödəyərsənsə, biz bu maşını sənə hədiyyə edəcəyik. Və buna vəd verir, söz verir. Yenə bu şərtdə yazılmır, şərt kimi yazılmır, sadəcə söz verir, üçüncü qism kimi. Üçüncü növün, daha doğrusu ikinci qismi kimi söz verir. Yəni, onun üzərinə vacib olmayan bir sözü verir ki, sənə hədiyyə edəcəyik. Sadəcə olaraq az öncə dediyimizlə fərq olur ki, az öncə dediyimizdə belə idi ki, deyirdi ki, vəd edmişdi ki, 5 ilin sonunda bir qiymət təyin edib maşına, maşını sənə satacağam. İndi sən demir satacağam, deyir ki, maşını sənə hədiyyə edəcəm. Bunu da yalnız vəd edir. Və bunun da hökmü nədir? Bu da az öncə sayacağımız şərtlərlə, şərtlər üzrə bu da icazəlidir. Yəni, üçüncü növün ikinci qismi ilə dördüncü növ icazəlidir. Lakin bunun özünün öz şərtləri var, öz şərtləri olmazsa, o şərtlərdən biri olmazsa, bunlar da təkrar yenə harama qayıdır. Mütləq o şərtlərin hamısının yerinə yetirməsi lazımdır. O şərtlər hansılardır? Birincisi odur ki, burada icariyə həqiqi bir icariyə olmalıdır. Yəni, alış-verişin, alış-verin üstünü örtmək üçün olan bir icariyə olmalıdır. Yəni, onun qiyməti, məsələn, dediyimiz kimi, maşının qiyməti var. Maşını adam kreditlə satsa, neçə satacaq? Bu da qiymət də bəllidir. Bir də bazar, yəni ölkədə maşın icariyəsinin qiyməti var. Maşın icariyəsinin qiyməti bəllidir. Deyək ki, bu cür maşınların icariyəsi aylıq 400-500 arası dəyişir. Rent qarlarda bu qiymətdir. Sən də bunu verirsənsə, 400-500 manat bu civardan artıq keçə bilməzsən. Artıqdırsa, deməli, burada hilə var. Yəni, adı icariyədir, alış-verişin üstünü örtmək üçün. Məsələn, 1000 manata, 2000 manata icariyə verir. Və alıcı da bunu qəbul edir. Niyə? Adama deyərlər, yəni, olub sənə. Yəni, normal, sənə icariyə maşın lazımsa, rent qarda bu 500 manatdır eyni maşın. Sən gedib oradan götürmürsən, gəlirsən bu avtosalondan 2000, eyni maşını 2000 manata icariyə götürsən. Deməli, burada hilə var, hilə işlətmək istəyirsiniz. Alış-verişin üstünü icariyə ilə qapatmaq istəyirsiniz və bu da haramdır. Belə eləmək haramdır. Deməli, o başqalarının mislində olmalıdır qiymət. Bu birinci şərtdir. İkinci şərt odur ki, və bu önəmli şərtdir ikinci şərtdə, icariyə götürülən əşyanın zəmanəti kimin üzərinədir? Əgər o tələf olarsa, bir xarablıq baş verərsə, bunu kimin üzərinədir, kim buna cavab deyikdir? Əgər insan maşını icariyə götürübsə, icariyədə
az önce dediğimiz gibi zamanet mülk sahibinindir üzerindedir. Yani ona o icare götüren bir səhlənkarı etmədikcə, mesela maşını götürüb ki dikər üstünə qaldırmayıb, apar mesela böyük sürətlə aşırmayıb. Yani bundan səhlənkarı olmayıbsa o zaman zaman cavab deyilik, mülk sahibinə aiddir. Belə olarsa problem yox. Tamam, çox təəssüf olsun ki bugünkü günüm bu cür əqidlərin %99-u hamısında şərt nədir? Deyirlər ki, icariyə götürənin üzərindədir cavab deyilik. Nə olur olsun bütün hallarda icariyə və belə bir şərt olarsa haramdır. Yenə də bu nədir? Haramlığa qayıdır. Və bu şəriətimizdə də icazəlidir. Üçüncü şərt odur ki, burada haram olan sığorta olmamalıdır. Yəni, şirkət və yaxud avtosalon müştəriyə bu maşını sığorta elətdirməməlidir. Yəni, sığorta etdirməməlidir. Yalnız İslami yardımlaşma sığorta növü var. O gələcək inşallah. Nə deməkdir? O necə olur? O da olarsa, o da mülk sahibinə aiddir. Yəni, hər bir halda müştərinin, alıcının sığorta ilə bir işi yoxdur. Və bu da, əgər orada sığorta varsa, o maşını yəni sığortaya məcbur edilirsə, satıcı avtosalon, xeyr, bu icazəli deyil. Lakin bir sual çıxır. Əgər, məsələn, sığorta bir ölkədə məcbur edilsə, ölkə dövlət tərəfindən məcbur edilirsə, istərsən maşın sat, istər maşını icariyə ver, fərq eləməz. İstər, yəni, bu saydığımız son iki forma ilə yəni, satıb sonra da yeni bir aqdan satış edərsən, yəni icariyə ver, sonra satış edər. Fərq eləməz. Hər bir halda nə olacaqsa mütləq maşın sığortalı olmalı deyə deyən bir şərt dövlət tərəfindən qoyulursa və bu məcbur edilirsə, bu zaman o maşını sən götürürsən, problem yoxdur. Lakin onun sığortası kimin üzərinə vacibdir? Avtosalonun. O maşını satanın üzərinə vacibdir. Alıcıya vacib deyil, onun sığortasını ödəsin. Onun sığortasını etmək satıcının üzərinə vacibdir. Və bu halda da almaq problem yoxdur. Çünki bu insanların maşına olan ehtiyacına görə, yəni bu ehtiyac böyük olduğuna görə və ehtiyaclar da yəni bəzən zərurətlər miqdarına indirə. Yəni desək ki, yəni bir ölkədə sığorta məcbursa deyək ki, xeyr, sığortalı maşın almaq olmaz. O zaman yəni insanları maşınsız buraxmaq deməkdir. Və bu da yəni böyük məşəqqət, böyük bir problemlərə səbəb olur. O yüzden de yəni burada alırsan, lakin o zaman bu halda, dediyimiz halda sığortalı kimidir? Avtosalonidir. Yəni onun maşını sənə icariyə verən tərəf onlar bunun sığortasını ödəyirlər. Və burada məsələn getdim, məsələn mən bir şirkətdən deyək ki, maşın alıram. Və yaxud maşını icariyə götürürəm. Onlar artıq nədir? Mən onu sığorta etmirəm. Lakin o şirkət artıq o maşını sığorta edib. Və maşını bu şəkildə gördüm. Mən maşını icariyə götürə bilərəmmi və yaxud ala bilərəmmi? Biz deyik ki, bəli, ala bilərsən. Çünki sən onu etməmişsən, hətta onu tələb etməmişsən. Buna görə də hökm burada artıq şirkətə qayıdır. Şirkət də buna məcburdursa başqa şey, ona da günah yoxdur. Gəl məcbur deyilsə, öz xoşluğunu edilmirsə, şirkət günah qazanır. Bu üçüncü şərt, qardaşlar. Dördüncü şərt isə odur ki, maşının xərcləri, onun təmir xərcləri kimin üzərinə vacibdir? Bu məsələdir, dördüncü şərt. Burada böyük xərclər, əsas, bir var, əsas böyük xərclər, bir də var gündəlik xərclər. Gündəlik xərclər onu icariyə götürənin üzərinə vacibdir. Maşının benzinini doldurmaq, maşının yağını dəyişmək, təkərləri, işlənincə təkərlərini dəyişmək, məsələn, tormuzun əyləcin rezinləri cırlarsa onları dəyişmək. Bunlar gündəlik, yəni nədir mənə də gündəlik, yəni tez-tez xarab olan bir şeylər olduğu üçün bunları artıq nədir? Maşını icariyə götürən bununla yüklənir. Bir də var ağır işlər. Məsələn, motor yatdı. Al maşını götürürsə, 3 aydan sonra motor yatdı. Və yaxud maşının karotlası dağıldı. Bunların xərci kimin üzərinə vacibdir? Şirkətin üzərinə. Yəni, avtosalonun üzərinə vacibdir. Şərtdə bunlar mütləq qeyd olunmalıdır. Bu şəkildə olarsa, o zaman nədir? Bu əvvəldə problem olmaz. Son saydığımız son ikinci, yəni üçüncü qismin ikinci növü ilə
Bir də dördüncü növ nə? Bunlar da nədir? Bu dörd şərt nə? Bunlar icazəlidir. Lakin bu şərtlərdən, bu dörd sayı şərtdən hər hansı biri olmazsa, o zaman o cür satış da hətta haram olur. Yəni hansı satışdan söhbət gedir burada? Yəni icariyə, eyni qiymətə icariyə verir və vəd edir ki, 5 il falan il neçə ildən sonra mən sənə satacağam, müəyyən bir qiymət edib təyin edib satacağam. Yəni bunu yalnız şifahi vəd edir, etməyə də bilər. Bu dörd şərtlə icazəlidir. Həmçinin vəd edir ki, 5 ildə məsələn icarəyə verirəm, 5 ilin sonunda sənə hədiyyə edəcəm. Bu hədiyyəni etməyə də bilər və yaxud qarşı tərəf onu götürməyə də bilər. Bu iki bu saydıqlarımız hansı halda icazəlidir? Bu saydığımız 4 şərtlə icazəlidir. Allahdan istəyirəm ki, biz eşidib faydalanlardan eləsin, eşidib yaxsına tabulanlardan eləsin. Subhanakallahumma bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfuruka ve etubu ileyk.